İsrail yalnız girovların azad edilməsi şərti ilə atəşkəs elan edə bilər. RTV xarici kütləvi informasiya vasitələrinə istinadən xəbər verir ki, bunu İsrailin baş naziri Benjamin Netanyahu CNN-ə müsahibəsində deyib. O bildirib ki, atəşkəs barədə yalnız girovların azad edilməsindən sonra danışmaq olar. Biz yalnız bundan sonra nəsə düşünə bilərik. Netanyahu onu da qeyd edib ki, bundan belə İsrail döyüşdə qısa humanitar fasilələr verməyə hazırdır. Bir neçə saatlıq məhdud ərazidə və konkret məqsədlər üçün fasilələr vermək mümkündür deyə Netanyahu bildirib.